özümüzü ve insanları daha yaxşı başa düşmeye psixolog kömək olur. Psixoloji özrə fəlsəfə doktoru Ramidə Oqtay qızı növbəti sualı cavablandırır. Həyat yoldaşım toydan sonra çox dəyişib. Daha mənə diqqət göstərmir. Nədən ola bilər? Belə deyək, ailə psixologiyasında və psixologiyanın banisi olan Əbdül Əlizadə qeyd edirdi ki, bütün insanlar evlənənə qədər özləri üçün böyük bir yol çizirlər və bu yolun əsas gərgin tərəflərindən biri odur ki, iki cütlük bir-birinə daha yaxından tanış olsun, bir-birinin yanında olsunlar artıq. Və evləndikdən sonra daha çox biz gördüyümüz kişilərdəki xüsusiyyətlər, yəni qadınların ifadə etdiyi ki, mənə çox diqqət yetirmir, bu o anlamı verir psixoloji olaraq ki, artıq o mənim yanımdadır, biz bir evin altında yaşayırıq və bu zaman daha çox özümüzü göstərə bilirik və digər problemlərimizin həlli üzərindən çalışırıq. Nişanlı cütlüklər arasında biz daha çox bir-birlərinə zaman ayırdıqlarını görə bilirik, münasibətlərin çox yaxşı olduğunu, problemlərini bir-birindən gizlətdiklərini şahid ola bilirik. Amma evləndikdə isə bir-birlərinə etibar etdiklərinə görə digər sosial, psixoloji, fizioloji problemlər önə çıxır və onların ardınca getdiyinə görə qadın sanki düşünür ki, mən diqqət mərkəzində deyiləm. Əslində isə siz diqqət mərkəzindəsiniz. Sadəcə olaraq bu diqqət mərkəzində olmanı sizdən asılı olaraq uzada bilərsiniz.